Yay mövsümünün ən geniş yayılmış xəstəlikləri, söhbət dəri xəstəliklərindən gedir. Həkim dermatoloqlar insanları isti yay günlərində diqqətli olmağa çağırırlar. Yevlaxda dəri xəstəlikləri ilə bağlı rayon mərkəzi xəstəxanasına son 2 ayda müraciət edənlərin sayı artıb. Həkim dermatoloq İlyas Abdullayev bildirir ki, belə müraciətlər əsasən fotodermatit, dəri göbələk və dəri allergik xəstəlikləri ilə bağlıdır. Belə halların geniş yayılması isə birbaşa havaların istiləşməsi, mövsümü təsərrüfat işlərinin canlanması və insanların toksiki tərkibli qidalardan daha çox istifadə etməsi ilə bağlıdır. Dəri allergiklərə nitratla zəngin qida maddələrini qəbul etməsi səbəbindən immuniteti zəif olan kiçik yaşlı uşaqlarda daha çox rast gəlinir. Açıq havada təsərrüfat işləri ilə məşğul olanlar isə əsasən dəri göbələk və fotodermatitlərdən şikayətlənirlər. Həkimlər bu xəstəliklərin dəfələrlə artdığını nəzərə alaraq insanları diqqətli olmağa çağırırlar. Kiçik yaşlı uşaqların bal dənələrinə məsləhət görür ki, bu toksiki tərkibli qida məhsullarından maksimum uzaq olsunlar. Təsərrüfatda işləyən insanlara məsləhət görür ki, onlar çox tərləmədən uzaq olsunlar. Hansı ki, əlbəttə isti nəm mühit göbələklərin inkişafı üçün maksimum şərait yaradır. Eyni zamanda açıq sahələrdə işləyən insanlar da müəyyən örtüklərdən istifadə etsinlər. Bədən açıq sahələri örtülməlidir ki, günəş gazının bilavasə təsiri dəriyə minimuma endirilsin. Dəri xəstəliklərinin yayılmasının qarşısının alınması üçün zamanında dermatoloqlara müraciət etmək məsləhət görülür. Elmir Həsənov, Sənan Səlimov, Yevlax.